vaxtınız xeyir. Flagman ət məhsullarının sponsorluğu ilə Tahirə qonaqlıqdadır. Bu dəfə çox tanımış xanım müğənnilərimizdən biri Mənzurə Musayevanın qapısını döyəcəyik və qonaqlıq baş verəcək. Bax, bu dəfəki qonaqlıqda kimlər olacaq? Mənzurənin evində nələr baş verəcək? Masa ətrafında hansı söz-söhbətlər olacaq? Bax, bunlar barədə məlumat öyrənmək istəyirsinizsə, gözünüzdə, diqqətinizdə space-də olsun. Biz gəldik, çatdıq. Mənzurə Musayevanın qapısının qarşısına qapını döyürük. Görək qonaqlarını Mənzurə necə qarşılayır. Çox sağ olun. Hər birinizi burada görməyə mənim üçün xoşdur. Nadir mənim xüsusilə sizi aslan səhər. Teşekkürler. Bir daha xoş gəldiniz. Xoş gəldiniz. Hər zaman gözəl günlərdə görüşək. Dostlarımı ətrafıma toplamışam. Deyirsən ki, tarix qonaqlıqda deyirəm və qonaqlarımı təqdim edirəm. Maşallah, elə sənətçilər ki, təqdim etmək ehtiyacları yoxdur. Yəni, hamısı dostlarımızdır. Hər zaman mən onlarla, onlar da mənimlədilər. Laf yaxşı. Sözünüzü mən bir şey etiraf edeyim, əvvəl bütün tamaşalar salam deyə. Mənzərə xanım, ilk dəfədir bu evindəyəm. Amma mən o qədər sənə qəlbən, yəni, hörmətim, sayğım var ki. Sağ ol, mən bilirəm. Mən hər zaman səni öz evimin, öz ailəmin bir üzvü kimi hesab edirəm. Sağ ol, qarşılıqda. Mən bunu çox səmimi olaraq deyirəm. Yani. Sağ ol. Çox qəlbə yaxın, istiqanlı bir xanımdır. Ev eşiyi mübarək olsun, sevənləri çox olsun, sağ ol, bol olsun. Təzə deyil əslində evim, amma Nadir birinci dəfədir gəlir. Nadir mənim birinci dəfədir. Bu da Space-in vasitəçiliyi ilə belə deyək də olur. Laf yaxşı, amma illərin dostusuz. Bəli. Nə deyə bilərsiniz Nadir mənim, necə xanımdır? Toyda mı, el şənliyində mi, efirdən kənarda, Mənzurəni bir tamaşaçıya tanıdaq? Deyim də bax, Mənzurə nəyi var? Baxın üzünə, biləcəksiniz. Bəzilər kimi maskalı deyil. Yəni, içəridə nəsə gizli bir şey yox. Çox açıqdır, yəni bu insan doğrudan açıqdır. Nə mənada? Yəni, o Həzrəti Mövlananın çox gözəl bir sözü var. Ya olduğun kimi görün, ya göründüyün kimi ol məsələsi. Bu, necə görünürsə elədir yəni. Çox bəyəndiyimiz bir insandır. Harada görsən, maşallah, ola bilsin fikirlidir, bir dərdi var, problemi var, amma üzü gülür. Sən baxın, yenə gülür. Gözləri gülür. Saat birdən sizi gözləyir ki, gəliş başlayacaq. Yorulub, amma yenə də sürüşür. Yorulmuşam, amma ki, Tahirə gəldi, bildik ki, daha çəkiliş başladı. Biraz Tahirə xanımda biraz problemimiz var idi. Yollar tıxac edilmiş, nə bilim, məsələ, olur da insan. Əsas odur ki, gəldik. Ən pis odur ki, gözləmək pisdir. Yəni, dünyada nə istəyirsən elə bir dənə insan gözləməsin. Amma sən də mənə dedin ki, mən rayondan gəlirəm. Tahirə, orada da bir məclisimiz var, onu yola verim. Dedim, mənim gözüm istəyir. Mən dediyim vaxtda. Bilirsiniz, mən çox zaman, məsələn, müğənnilərimiz deyir ki, dediyin yerə, dediklərindən bir saat gec get. Bu işi mən menyuma sala bilmirəm də. Sən öyrənməmsin. Mənə dedilər ki, iki... Mən ikidə olmalıyam orada. Demək ki, məsuliyyətlisən. Bax, indi o bilmirəm, o şey mən daxilən istəyirəm, ha, həmin yerə bir saat gec gedir. Bir ulduzluq eləyim, bir saat gec gedir. Bir saat gec gedir. Valla, nə bilim, onu ulduzluq sayırsınızsa, mən amma saymıram. Yəni, mən istəyirəm ki, dəqiq nədirsə, yəni, hər kəs öz gündəlik planlaşdırır. İşini, gücünü, saat neçədə, harada, necə. Planlaşdırırsan ki, bax, tutaq ki, ikidə filan işi görəcəm, dörddə filan işi. Ona görə mən dəqiqliyi ilə gəlirəm. Yəni, tutaq ki, deyilər çəkiliş, nə olur, təbii ki, çəkiliş heç vaxt, deyilən vaxt başlamayır. İstisnalar var. Kimlərsə gecikir, ya indi bir problem olur mikrofonlarda, ya nəsə, təbiidir. Yəni, o gedişi görürsən ki, doğrudan da yəni, heç kimdə günah yoxdur, sadəcə heç nədən, amma gecikirsən. Mən istəyirəm Aslana da yaxınlaşım, uzun illərim dostuyam Aslanla da. Nadir müəlliməyi uşaqlıqdan tanıyam, mən uşaq olaraq, biz üzərim görməmişəm. Aslanla da illərin dostluğu var. Necəsən? Bəli, çox sağ ol Tahirə. Neynirsən? Çox sağ ol. Yaxşı ki, deyirəm, indi səhərdən dostluqdan, qonaqlıqdan danışırsınız. Amma sənətdə çox maraqlı belə bir şey var ki, dostluq eləyən insanı vasitəçi evinə gətirən televiziyadır.
Mənzurə ilə dostluq, amma mən iki dəfə Mənzurənin evində televiziya vasitəsilə olmuşam. Yəni bir dəfə mənim çağırım ki, aslan gəl evimizə. Otur da yeyik. Hə, oturaq yeyib içək. Əslində dostsuz. Əslində dostsuz. Mən özüm evdə tapılıram. Gizən evi çağırır. Televiziya çağırana tapılır evdə. Biz hərdən o sənətçilər bir ayrı-ayrı elə ona görə toplaşırıq ki, həm də bu bir zarafatdır orada təbii ki. Bu bir savab qazanlıqda. Televiziyaçılarda savab qazanlıq. Bir sənin özü də elə. İllərdə programdan programa görürəm dostum. Mən Azərbaycana gələndən açıq deyim də, mənə dəstək olan jurnalistlər də vardı və dəstək olmayanlar da vardı. Amma o dəstək olmayanlar elə fikirləşirdilər ki, güvən məni pisləyəndə nəsə pis eləyəcək. Pisliyə-pisliyə onlar da məni üzə çıxardırlar əslində. Bu da bir PR. O da bir PR idi, hə. Sağ olsun, onlar da bu birilarda. Tahirə mənim dostum. Tahirə çox sənətçilərin yəni, hər zaman bilirəm, dəstək bilirəm. Olub. Yəni, çox müğənnilərin tanımasında onun zəhməti var müəyyən qədər. Çox teşəkkür. Təəssüflər olsun ki, çoxları, bəziləri deyək də, indi onu anlamır ki, Tahirənin sənin adında ucaltmağında böyük bir əziyyəti var. Çoxları başa düşmür, amma mən hər zaman mən Azərbaycana gələn jurnalistlərdən biri dəstək olan Tahirə idi mən. Çox təşəkkür edirəm. Mən həmişə yaxşı sənətkarların, yaxşı ifaların yanındayam. Ana, xoş gördük. Xoş gördük. Mən bilmirdim sən Mənzurə ilə belə dostsan. Mənzurə xanımın dostam, əvvəla bütün Azərbaycan xalqını təbrik edirəm. Mən Mənzurə xanımı məclislərin birində, yəni çox elçənliklərində görmüşük. Mənzərə xanım amma bir məclislərin birində, yəni mən biraz diqqətçiləm də, bir fikir verirəm, görürüm müğənnilər zatanır, amma Mənzərə xanımın çox belə tərbiyəli xanımdır. Zəni, Mənzərə xanım, yəni, nə bu tituldur, bu nə A kateqoriya, B kateqoriya, belə müğənnilər, onluqdur, bu başın salıbı, ancaq o düşünə, qalma qalsın, bəli, bəli, özünün kateqoriyası var, çox gözəl. Özü bir kateqoriya. Bir çoxlarına bildiyim qədər səhnəyə gələn ola bilər, belə deyim də. İllərdə sənətdədir, tutaq ki, elçənliklərində tanır, amma efirlərə yeni-yeni gələn insanlara dəfələrlə şahid olmuşam ki, Mənzurə xanım dəstək olur. Dəstək olur, bəli, çox dəstək olur. Onlardan da biri deyəsən sənsən ki. Bəli, bəli, Mənzurə xanım belə çox dəstək olur, çünki Mənzurə xanım bizim kimi belə gözəl gənclərə, bizim kimi gözəl müğənnilərə, həmçinin Nadir müəllim də elədir, ən bəyəndiyim bir uşaqlıqdan qulaq astığım həzmə. Kübar sənətkardır. Bəli, çox bal, bal səsi deyil də, biz bu müsiqiçilər belə bir çox, Allah çox xoşum gəlinə, həmçində bizim gözəl müğənnimiz Aslan bəy. Yəni, çox sağ olun Mənzurə xanım ki, belə bu gözəl sifri açdınız bizim üçün. Mən də birincilərdir ki, sizin verilişləyəm həmçində. O qızıl gülləri kim gətirib? Qızıl gülləri mən gətirmişəm. Təbii ki, bir xanım müğənniyim, yəni evinə gedəsən, belə gözəl xanım üçün gələsən və gül gətirməyəsən, o qəbahatı onun da mən elə seçimimi ancaq elə o güllər üçün. Bu da diqqət məşəkkür. Mən fikirləşdim ki, Mənzurə diyetadadır. Buna görə mən də bir tort gətdim ki, yəni diyetadadır. Diyetada olsun. Yəni, tortu da yiyərik. Mən istəyirəm ki, Mənzurə, elə söhbətin bu məqamında bir ifa gəlsin. Nadir mən darmışam ifanı üçün.
Mənzur, qonaqlarımız masadayken, mən istəyirəm ki, mətbəxə keçdi, bir mətbəxinlə tamaşaçılarımızı da tanış edək, beyaz rəngli bir mətbəxə üstünlük vermişsən, ümumiyyətlə, sevirsən. Çünki baxdım mebellərdə. Mənə gəlir ki, ümumiyyətlə, bu mebel mənim çox xoşuma gəlir. Belə rəng, belə rəng nəsə, nə bilim, çox mebellər var ya, amma ki, məsə bu mənim xoşuma gəlir. Baxdım, neçə ildir bunu mən düzəltmişəm. Amma iki təzdən nə yorucu deyil. Mebel adamı yormur, bilirsiniz. Mən təzdən bir başqa evə qismət olsa, yenə köçsəm də, mən yenə belə mebel, çox gözəldir. Məncə maraqlıdır, ümumiyyətlə, mətbəxtdən nə vaxt istifadə edirsən, ümumiyyətlə, mətbəxtdə yemək hazırlamaq, bundan zövq ala bilirsən mi bir xalq? Valla, mən bilmirəm nə vaxt yemək hazırlamışam. Sonuncu dəfə nə vaxt yemək hazırlamışam? Hə, bax, heç o yadıma sala bilmirəm. Həm anam var da, anam var, anam hazırlayır da. Həlmin dadı var onlarına, amma ki, yemək bilməm də nə vaxt hazırlamışam. Həm də biraz diyetada olduğumuza görə. Ən yaxşı yemək hansını bacarırsın? Mən çıxırtmanı yaxşı bacarım. Çıxırtmanı da nəmdə yaxşı bacarım? Hə, baxsın. Özüm bir dəllallıq eləyərdim, pişirərdim, amma indi bilmirəm. Pişirə bilərəm yoxsa yox. Yox, elə sən deyən, mən elə normadayam, elə 72 kiloyam, elə 72-də də qalmışam. Nə arta biləm, yesəm artaram da. Yesən artaram. Məsələ, bu ki, 75 idi. Qadağa qoyursan. 3 kilo, hə. Yəni, saxlamasam mümkün. Menyonda nələri çıxartmısan? Ümumiyyətlə, çörək. Çörəksiz necə qalır? Yox, yox, mən çörəyəm. Mən yumurta da yesəm, gərək onu çörəyə baxım. Meyilliyəm, yox, yox, çörəyə. Baxı, təsəvvür eləyin ki, bir 10 gün mən çörəyə yeyim, nə qədər fəs atarım. Yox, kök gələr. Mən istəyirəm ki, tamaşaçılarımızla bu mətbəxtdə olanları, bəh-bəh-bə, aşq arası. Mamam eləyib. Mamamla, bacım. Bax, doldu. Doğumları, qoy bir də onun dadına qonaqlara qədər baxıram belə. Bax, siz gələnəcə yeyiblər. Dedim, heç kimə vermə. Qoymadın yemək. Qoymadım, amma yeyiblər. Görüm, yarım çıxdı da oradan. Dattı da. Hə, anamın əli dattı da. Açdım, bəh-bəh, zəfəranlı, sarı köklü. Belə. Biz keçik qonaqlarla söhbətə. Davam eləyik. Burada yəqin pişirilənlər də qonaqlara təqdim olunacaq. Ətrafında, süfrənin altında biz söhbətimizi davam edirik. Yeri gəlmişdən doğrudan arxalamışam. Hə, bir az. Amma deyəm edirik. Soğudur. Hə, nə olar ki? Olar da. Olsun da. Nəyimiz var, nəyimiz var, valla, nə bilmiyim, nə var budur da. Ümumiyyətlə, sənin soyuducudan xəbərin var, nəyə var, nəyə var? Yox, heç xəbərim yoxdur, yox. Burada hazır düşbərələr var. Bağlamın əl işlərini də, hamısı. Hazırlayıb. Mənim də anam mənə kömək edib. Mən də mətbəxə az hallarda. Hatta bilmirəm, valla elə nə alır. Sən də bəzilərə kimi bu yumurtadır, filandır, bunları kənddən xüsusi gətirdin. Sən ətdir. Ətlə bir dənə yumurtanı, başqa bir şey. Yəni, bölgələrdən, rayondan gətirirsən. Gətirirəm, harada. Bilirəm nə, yəni kimlərdə olur. Kət yumurtasından istifadə edirsən. Keçək qonaqlarımızın yanı. Tamaşaçıların yaddaşında anar can-cana mahnısı ilə daha çox qalıb. Amma sən o ifa elədiyin mahnında o qədər müəllifi çıxdı ki, mənim üçün maraqlı oldu. Axtardım, araşdırdım, o qazanı belə eşələdim. Bir, belə deyim, qarışdırdım, məlum oldu ki, axırda gəldim, çıxdım yerdə anar üstündə ki, yox, elə can-canan ilk ifaçısı anardı. Bugün bilmirəm, nə ifa eləyəcəksən, amma kifayət qədər sənə məşhurluq gətirdi o mahnı. Təşəkkür edirəm, çox sağ olun. Sevinib şadlıq edib, necə dostum daşlar, sizə həm dəmli edən ən əzizsi daşlar. Sevinib şadlıq edib, necə dostum daşlar, sizə həm dəmli edən ən əzizsi daşlar. Atalar həm analar, bacılar qardaşlar, atalar həm analar, bacılar qardaşlar. İçini rəstə çalar, necə xoşbəxtdir bu gün, açıb öz qollarını. Allah'ın izni ilə quruldu bu toy düğün. Allah'ın izni ilə
barışır, için el yanı barışır. Ne güzel gündü bugün, iki aşık kavuşur. Ulduzlar seyre çıkıp, iki el yanı barışır.
Hörmətli tamaşaçılar, əziz qonaqlarım, istəyirəm ki, bir ifa da Aslandan gəlsin, mənim dəyərli dostum. İfası fərqlidir, özəldir, repertuarın hər zaman zəngindir, bir ifa eşitəyək. Sən də səmimi xanımsan, hər zaman nə var, nə sənsə, onun kimi görsənsən. Sözü çoxları mənə ehtiyat eləyirlər, amma... Valla, mən elə ehtiyat eləməliyim, bir şey görməmişəm. Yəni, nəyi görürsən, onu deyirsən. Burada nə var ki? Hətə, nəyi görürəm, onu da deyirəm, var olun deyirəm. Hər birinizə ayrı-ayrılıqda təşəkkürlərimi bildirəm. Hər birinizi bağlı basın. Dostlarımız da sağ olsunlar, var olsunlar bugünləri. Bugün mənim evimdədilər. Mənim üçün bugün çox xoş oldu. Hamımız bir aradayıq burada. Bir məqamı da qeyd edeyim sonunda, hörmətli tamaşaçılar. Bəzən elə təəssürat yaranır ki, show biznesdə ailə dostları yoxdur, show biznesdə ümumiyyətlə dostluq yoxdur. Bəzən elə həmkarlarınız bunu tez-tez qeyd edirlər. Amma bax, belə məclislər, belə çəkilişlər, belə verilişlər bir də sübut edir ki... Tahirə xanım, əslində dostlar deyəndə ki, biz hamımız bir-birimizi çox istəyirik. Məclisdə görürük, öpüşürük, görüşürük. Yəni, sadəcə bizim evdə olan vaxtlarımız yoxdur ki, duraq deyək ki, ay yoldaş, gəlin bizdə, evə gedən də yoxdur. Valla, haradasa bir restoranda otururuq, bir çayxanada otururuq. Nəsə, yəni, hamımız bir-birimizə deyirik, haradasan, gəl bir dənə orada oturaq. Yəni, evi, valla, mən heç mən də xoşlamıram gəlin oturmaq. Orada başqa yerlərdə də ola bilsin, görüşürük, danışırıq, süfrasında. Amma bugünkü evdə, qonaqlıqda, mən bir şey də xoşuma gəldi. Yeməklər çox dadlı idi. Buna görə Məzrəxanın anasının əllərindən öpürük, ona təşəkkürümüzü bölürük. Sağ olun, sağ olun. Bəlin gözün var olsun, anacan. Ana, çox sağ olun, dolma kütüylə dadlı idi. Mən yenə də deyirəm, hər birinizə ayrı-ayrılıqda təşəkkürlərimi bildirəm, gəldi. Məzrəxanın anası gəldi. Mən xatırladım səni. Çünki mənim də anam çox belə dadlı yeməklər pişirir. Amma sən maşallah deyəsən bir nömrəsən. Qazmağa görə mən təşəkkür edirəm, çünki bunlar yiyənmədir. Hamıza kömək olsun. Həqiqə canınız sağ olsun, yenə görüşürüz. Hamınızın canı sağ olsun. Çox təşəkkür edirəm. Bir xoş günlərdə görüşəsiniz, həmşə. Amin. Çox sağ olun. Çox təşəkkür edirəm. Çox sağ olun, var olun. Bu evə həmşə xoş günlərə gərək. Təşəkkürlər demişkən, mənim özümün də xüsusi təşəkkürlərim var. Bax, bugünkü görünüşümə görə mən İstanbul Beauty, Hüseynəndə stilistim Nərgiz xanıma təşəkkürlərimi bildirəm. Belə deyim, o gözəllik məkanının rəhbəri Tural bəy orada xanımlar üçün istənilən şərait yaradıb. Həm istirahat edirsən, həm gözəlləşirsən. Mən İstanbul Beauty təşəkkürlərimi bildirəm, amma digər təşəkkür üçün mütləq ayaq qalxın. Bax, gözəllik basıma görə.
Mən Nərgiz Butika təşəkkürlərimi bildirəm, əziz xanımlarımız. Mən Məzurə səni də ora dəvət edirəm. Çünki zövqlü xanımlar adətən Nərgiz Butika seçirlər. Orada hər çeşiddə, müxtəlif rəng çalarlarında, hər zövqə uyğun geyimlər əldə eləmək olur. Həm üst geyimləri, həm ziyafət geyimləri, həm də gündəlik geyimləri orada çox münasib qiymətə. Nərimanov rayonunda yerləşir. Nərgiz Butika burada mən telefon nömrələrini qeyd edirlər, izləyənlər görə bilər. Bax, hal-hazırda göstərilir. Nərgiz Butika təşəkkürlərimi bildirəm və informasiya dəstəyinə görə bayaq ağız dolusu mənim dostum, qardaşım İlçin saytlardan danışdı, amma peşəkar mətbuat orqanları da var. İnformasiya dəstəyinə görə promtown.az saytına, axşam az saytına və lentaz saytlarına təşəkkürlərimi bildirəm. Veriliş barədə ətraflı məlumatlar, ən maraqlı şəkilləri məhz bu saytlar vasitəsilə əldə eləmək mümkündür. Beləliklə, sağollaşıram sizinlə. Deyirəm ki, gələn həftə eyni saatda, eyni məkanda. Amma başqa bir tanınmışın evində qonaq olmaq şərti ilə sizlərdən ayrılıram, özünüzdən müğayyət olun. Gələn həftə, bir həftədən sonra başqa bir tanınmışın evində daha maraqlı söhbətlərlə görüşünüzə gələcəm. Hələlik.